aktivdir və studiyamıza daim zənglər daxil olur. Tural Qarayev, Bakı sakini bizimlə canlı bağlantıda olmalıdır. Tural, eşidirsiniz bizi? Bəli, eşidirəm, xoş gördük. Buyurun. Qonaqlarımızı salamlayıram. Mən şəxsən bu distans təhsil sistemi ilə bağlı çox müsbət tərəflərini ekspertlərimiz toxundu və təkmilləşdirilməsindən bağlı fikirlərindən tamamilə qatılıram. Şəxsən mənim valideynlərim həm orta və həm ali təhsil üzrə distans təhsil sisteminə keçib, həm repetitor, həm də ənənəvi təhsil metodu ilə. Mənim təklifim odur ki, məsələn, təhsildə müəllimlərin və şagirdlərin təhsilin keyfiyyəti ilə bağlı o təlimlərin keçirilməsi mən qətiyyən təbii ki, razıyam. Amma bir təklifim var ki, bu təhsil sistemində şagirdlərin alternativ, məsələn, belə deyək də, informasiya internet imkanlarının istifadə edilməsi nə qədər xüsusilə bilirsiniz ki, orta məktəbdən kulukumdur, ali məktəbdə balon yesəndir. Bunun ümumiyyətlə o təhsil sisteminə nə kimi təsiri var, nə kimi üstünlükləri var?